Salam yoldaşlar, bir daha hər vaxtınız xeyir olsun. Demişdim belə bir video çəkəcəm, qısa olsun, net olsun. Deməli mənə tez-tez sual verirlər ki, hansı kitablardan istifadə edirəm və ya MIQ üçün hansı kitabı, hansı vəsaiti düzlədilmiş önərirsiniz, yəni məsləhət görürsünüz. Qısa konkret deyəcəm, MIQ üçün heç nə yoxdur. Məsələ bağlandı, yəni demotive eləmək istəmirəm. Yəni MIQ üçün heç nə yoxdur. MIQ üçün standart proqram, sistem, material, test toplusu, ne bileyim, grammatik ya da lügat ya da ne heç nə yoxdur da yani, belə deyək, her şey bırakılır sizin öhdənizə. Bir dənə nazirliyin adı yazılan çərçivə adında dırnaq arasında proqram çıxıb. Onda mega sual verən müəllimlər təşkil edib, hardan tapıblar, yazılar tez bazar yola veriblər. Bir bal, iki bal, ne bileyim, nə göğə kurikuluma uyğun, nəsə hazırlar, heç də başa düşmək olmur oradan. Bir dənə bilmək olur ki, qrammatik sualların sayı 25-dir, leksik sualların sayı 15-dir, amma digər imtahanda 30-dan yuxarı qrammatik sual düşür. Yəni, bizim insanlar imtahan deyəndə incisindən ancaq qrammatika, lüğət bazası və yaxud dediyim kimi bunu nəzərə alırlar. Heç bir şey. Mənə deyirlər ki, istifadə etdiyiniz kitablar hansı deyin alaq. Mənim istifadə etdiyim kitablar hal-hazırda ekranda gördüklərinizdir. Bundan əlavələr də var, sadəcə bunları mən məsləhət görərdim. İndi və yoldaşlar deyir ki, mənim bir kitab olsa yaxşı olardı. Çünki çox kitab oxuyan adam başı qarışır, həqiqətən. Düz deyirlər. Amma mənim başım qarışmır. Mən bir məlumatı bir kitabdan yox, bir neçə kitabdan alıram və ümumiləşdirirəm, materialı hazırlayıram və onu tədris edirəm. Yəni, dünyada elə bir kitab yoxdur, bəlkə də var, mənim xəbərim yoxdur. Elə bir kitab yoxdur, içində hər şey olsun. Və gətirib orada miqət salaq. Online mən də, yəni, skaçat eləmişim, nə qədər istəyirsən material var, kitab var. Amma bunların hamısını mən sizə verim, hə, oxuyun, onu oxuyun, onu buradan, bunu oradan. Ala başına, kül başına belə bir şey olmur. Sadəcə tövsiyə edəcəyim kitablar var ki, yoldaşlar, bəlli mövzular, məsələn, gerund və infinitiv, bu kitabda gördüyünüz ekranda, gördüyünüz kitabda daha qəşəng yazılıb. Tamam mı? Bu kitabda daha qəşəng yazılıb. Zamanlar məsələn, fərqli kitablar. Michael Sabon'da məsələn, tamam başqa şeylər, maraqlı şeylər çoxdur. Okey? Bəzi içi mən qarışıq da, mən onu düzü tez-tez eləmirəm, amma yenə də, məcbur qalıb eləm. Bəzi müəllim yoldaşlarım, məqsədi nədir bilmirəm, məndən yoxdur. Gəlin məndə hazırlaşın. Baxın görün necə sual yazmışam, heç kim tapa bilmir. Yəni bu şüuraltı reklamdır. Yəni lazım olmayan elə bir yerdən elə bir şey çıxardırlar ki, cəmaət deyir ki, "Aa, bu müəllimdən yoxdur, getdik onun yanına hazırlaşaq." İmtahanda elə şey düşünmür. Siz mənim kimi hər il gedin bir dənə imtahanı suallara baxın. Suallarda səhvlik var, hər şeydə səhvlik var, problem deyil. Amma o dərinlikdə düşmür. Məsələn, comment adverbs, V point adverbs, degree adverbs, fox adverbs tapın. Deyə keçən qalanmış suallar çıxıb. Bu il yazdım, sonra sildim onu. Çünki proqramda yoxdur, boş-boş onu neynəmə lazım, nəyimizə lazım. Hər nəysə, 3 dəqiqəni keçdi, demişdi 5 dəqiqə olsan. İstifadə elədiyim kitab satışda var. Acer, okay. Betty Schrempper Acer 3-cü edition-dır, amma satışdan tapa bilsəz, bax belə indi mən burada çox bilmem, böyüdək görək böyüyür mü? Hə. Sadəcə şəklin effekti. Biz deyil, 4-cü edition bilmirəm Azərbaycanda var yoxsa yox. Yalan deyərəm. Oldu, o tərəfə getmir. Okey. Bu 3-cü edition'dı yoldaşlar. Bu 4-cü edition'dı. Bu Martin Huwings Advanced Grammar in Use Cambridge'in kitabıdır. Yəni, məsləhətli kitabdır, amma çox dərin şeylər var. Elə şeylər var ki, yoxdur. Tamam, bunun bir öncəki versiyası Intermediate Level 2019 Murphy English Grammar in Use var bu kitabdır. Buradan çox şey qabağınıza çıxar. Yəni, heç birini çatdıra bilmirsə, bunu vərəqləməyə dəyər. Buna birazdan girərik. Bir də Michael Swan Practical English Usage. Okay? Bu third edition'dı. Bu da neçənci edition'dı. Bu böyükdür. Bundan o yana böyümür. Fourth edition. Okay, bilmirəm Azərbaycanda var yoxsa yox.
Ama bu var. Tapabilirsiniz. Mən bu kitablardan istifadə edirəm. Bu kitabların içlərinə baxıram. Eləcə də bu kişinin kitabı Orzi Musayev. Deməli, bundan niyə istifadə edirəm? Sırf terminlər. Nəzər suallara düşür. Məsələn, deyir ki, place of adversity. Ya da nə bilim, suppositional, nə bilim, conditional. Belə şeylə adlar da adlar. Okey? Məsələn, hansı budaq cümləni verir? Deyir, yer budaq cümləsini seç. Yəni, hansı cümlə üzvünü seç. Və perfect infinitive seç. Okey, sırf adlar. Nəzəri cəhətdə. Məsələn, sifətdən danışdı. Qualitative, relative, stative adjectives. Okey, bunlar ayrıdır. Bunlar sabah düşə bilər. Belə şeylərə önəm verirlər və imtahanda da olur. Nəzəri suallar. Ona görə sırf o nəzəri sualları belə deyə tamamlamaq üçün mən sırf bu kitaba müraciət edirəm. Qalan hallarda heç bir bizimkilərin yazdığı heç bir kitabı tövsiyə etmirəm. Bunu bir də deyirəm. Bizimkilərin istəyir şəxs olsun, istəyir kurs olsun yazdığı heç bir kitabı tövsiyə etmirəm. Gedin ingilislərin materiallarını oxuyun. Vəssalam. Sağ olun yoldaşlar. Gecəniz xeyirə qalsın.